Səhiyyə Nazirliyi Ümumdünya Səhiyyə Təşkilatı ilə birgə azad edilən ərazilərə əhalinin sağlam inteqrasiyası üçün psixoloji dəstək layihəsinə başlayıb. Bunu Səhiyyə Naziri Teymur Musayev parçalanmış dünyanın bərpası mövzusunda keçirilən 11-ci Qlobal Bakı Forumunun 6-cı panel müzakirəsində deyib. O bildirib ki, böyük qayıdışa dair 1-ci dövlət proqramı çərçivəsində Azərbaycan hökuməti işğaldan azad edilən ərazilərin təmir bərpa işlərini aparır. Hər kəs üçün sağlamlıq konsepsiyası Azərbaycanda keçmiş məcburi köçkünlərin öz doğma yurtlarına təhlükəsiz qayıtmasının təmin edilməsi baxımından xüsusi əhəmiyyət kəsb edir. Azərbaycan Səhiyyə Nazirliyi Ümumdünya Səhiyyə Təşkilatı ilə birgə işğaldan azad edilən ərazilərə əhalinin sağlam inteqrasiyası üçün psixoloji dəstək layihəsinə başlayıb deyə nazir qeyd edib. Biz hər kəs üçün sağlamlıq adlı yeni dövrə qədəm qoyuruq. Bu anlayış yalnız hökumətlərə ünvanlanan fundamental məsuliyyət kimi qəbul edilməməlidir. Vətəndaşlar da sağlam həyat tərzi proqramlarında fəal iştirak etməyə və sağlamlıq üçün məsuliyyəti hökumətlərlə bölüşməyə təşviq edilməlidir, deyə nazir vurğulayıb.